Salam dəyərli izləyicilərim, bugün mən demək olar ki, hər kəsin çox sevdiyi, çox ləzzətli xırçıldayan toyuq budları hazırlayıram və necə hazırlayıramsa sizlərə göstərmək istəyirəm. Hazırlanması olduqca asandır və hər bir xanım asanlıqla hazırlaya bilər. Keçək hazırlanma qaydasına ilk öncə 1 litr soyuq su götürürəm və bura 2 yemək qaşığı duz əlavə edirəm, 1 yemək qaşığı şəkər tozu və 2 yemək qaşığı alma sirkəsi əlavə edib qarışdırıram. Mən toyuq budundan istifadə etmişəm, istəyən qanaddan istifadə edə bilər. 7 ədəd toyuq budu götürmüşəm, hardasa 1 kiloqramdır. Üzərini streçlə örtüb soyuducuda 4 saatdan az olmayaraq saxlamaq lazımdır. Bir növ bastırmadır və 4 saat keçdikdən sonra budları mətbəx salfetinin üzərinə düzürəm və üstündən salfetlə quruluyuram və salfet sərirəm ki, tam qurusun, suyu çəkilsin. İndi marinad hazırlayıram. 1 stəkan yarım un götürürəm. Yarım stəkan qarğıdalı nişastası əlavə edib ələkdən keçirirəm. 1 yemək qaşığı duz, 1 yemək qaşığı toz qırmızı biber əlavə edirəm və 1 yemək qaşığı toz sarımsaq, yarım çay qaşığı istiot əlavə edib qarışdırıram. Zövqə görə istiotu daha artıq eləyə bilərsiniz və 2 hissəyə ayırıram. Ayırdığım hissənin birinə 1 paket qabartma tozu, 2 ədəd yumurta və 2-də 1 stəkan soyuq su əlavə edib qarışdırıram. Budları əvvəlcə hər tərəfini duru qarışıma salıram, daha sonra isə ədviyyatlı una batırıram. Hər tərəfini una batırdıqdan sonra dərhal qazana atıb bişirmək lazımdır. Bişirmək üçün balaca qazan götürmüşəm və bura 1 litrə yaxın yağ əlavə edirəm. Bol yağın içində qızarmalıdır. Ona görə çalışın, balaca qazan götürün, yəni 3-3 bişirin. Çünki qazan nə qədər böyük olsa, bir o qədər çox yağ istifadə olunacaq. Bişdikcə mətbəxi ləzzətli qoxu bürüyüb, ədviyyatların qoxusudur və hər tərəfi bərabər qızılı rəng alınca bişirəm. Artıq xırçıldayan budlar hazırdır, ləzzətli qoxusu gəlir, dadı da çox ləzzətli alınıb. Mütləq evdə bişirin, əminəm ki, evdəki hər kəs dadını bəyənəcəkdir və yeyən zaman necə xırt-xırtlı olduğu da hiss olunur. Əti də çox gözəl bişibdir, yəni qətiyyən narahat olmayın, ət çiğ qalmayıb, gördüyünüz kimi tam bişibdir və mütləq bişirin. Məni izləyən hər kəsə də təşəkkür edirəm.